Rəşadı özünə rəqib bilməyən izzət. Özünə rəqib hesab edirsən? Yox. Səsiz gəlmişlər bir kəman kimi, eşkim o kəmanın inləyən simi. İzzətin hər sözünə cavab verməyə hazır Rəşad. Bir söz deyirsə, mən ona görə istərsəm, mən cavabını verməliyim. Külək hayandan əsdi, kəmər beynimi kəsdi. Ən gözlənilməz suallar. Pardan pul çıxmadı keçdim müğənniyə. Ən iti cavablar. Biletim mən Bakıda 200 manatı kimə satım. İfaçı bilməlidir ki, onun səsi imkanları hardan hara qədərdir. Al sazı, çal sazı, etnazı, teller oynazı. Ən canlı ifalar. Bezdim sənin nazına, göz üzmə məlim. Aynən bassın. Nəsə alınmadı. Sadəcə mən bu mahnını sevdim, oxudum və mənim ifamda da... İzzət və Rəşad canlı səslə.